İlk önce Tofiq Yakub'un salamını çatırım size. Biraz aramla salam, daha şey edeyim. Mani olmuyor. Tofiq Yakub'un... Müsabıkınıza mani olmuyor. Narahat olmayın onlardan. Tofiq Yakub'un salamını çatırım ve ona destek olan adamlar, gelenler, herkes için teşekkür ederim. Üzülürsen biraz çok əsəbiyyəm. Bugün məhkəmə prosesi yine onunla başladı ki, Tofiq Yakub'un yaxınlarını, bacısını və yaxud da digər ictimai sektordan olan adamları, mətbuat media nümayəndələrini məhkəmə prosesinə dəvət edəmək. Təbii ki, yenə hakim buna etiraz elədi və utanmadan, qızarmadan deyir ki, yenə dediyiniz üstə durur ki, yox, Nazirlər Kabinetinin, Ali Məhkəmənin operativ qərargahının qərarı var, 10 nəfərdən artıq olmaz deyir. Necə olur, avtobusda hamı bir-birinin, üzr istəyirəm ifadə, ağzının içində gedə bilir, hamısı ola bilir, 20 nəfər, 30 nəfər bir dəfəli avtobusa minir. Ama bu belə getmirlər. Ama o polis zalda 10 nəfər. Ama o zalda 10 nəfərdən artıq. O zalda 10 nəfərdən artıq olmasına icazə vermədi. Hakim və hakim yenə də öz sözünün üstə durdu və deyir ki, bu hamıya məlumdur. Tofiq Yakub ki, onda mənim burada günahsız olduğum və Cəbrayılovların sizin burada cinayətkar olduğu hamıya məlumdur. Siz mənə sənət göstərin və hakim yenə sənət göstərə bilin və özündən uydurma bir şeydir. Tofiq Yakub dedi ki, siz burada ən böyük cinayətkar sizsiniz. Burada deyiriz cinayətkarın, bu cinayətkar şəbəkənin tək başına duran sizsiniz. Hakim təsəvvür edin ki, bugün bir şahid gəlib, Ağayev Əli Şakiroğlu. Bu adam 8 kilometr bazarında güvenli satandır. Adam 2 aydan sonra ifadə verib, aydan sonra bu adam hadisəni olduğu kimi deyil, amma bugün gəlib deyir ki, mənim heç nə yadımda deyil. Əslən düzdür, bir yaxınlarına Tofiq Yakub xeyrinə ifadə verir, dedi ki, xəsarət alan görməmişəm, orada bint açan atyorkalarını görməmişəm. O vəkil sual ki, atyorka nədir deyir, mən heç bilmirəm o nə deməkdir. Onu bilmir, eyni zamanda da... Eşitmək söhbəti getmir, çəkə bilməyəcək. Burada bu zalda olan məhkəmədən daha ədalətli keçir. Burada ən böyük cinayətkar hakim Nəriman Mehdi. Nəriman Mehdi deyir, burada ata deyir ki, səndir əsr üzrə durarsan, sənin bugün yerin Elxanla Cəbahirin yanıdır. Səndir onlar gedir. Hakim bir vəsadəti təmin eləmir. Tofiq Yakub'un xeyrinə nə olunursa, başdan dövlət iddiamcısı deyir ki, sübutların siyasi vardır, sıra gələndə təmin olunacaq, narahat olmayın. Bütün vəsadəti baxılmamış, saxlanır. Bu boyda sübut olur, bu qarada albilər olur. Dövlət iddiamcısı qızarmadan deyir ki, təmin edilməz. Tofiq Yakub onda deyir ki, niyə təmin olunmasa? Sən onda deyirdin ki, narahat olmayın. Tofiq deyir, narahat vaxtı gələndə təmin olunacaq, təmin olunacaq. Bəs bu niyə təmin olunmur? Niyə təmin olunmur? Orada hal şahidləri yazıblar. Burada ən böyük cinayətkarın biri də Ramil Əliyevdir ki, müstəntiqin özü. Bu müstəntiq ittiham haqqında hakimə bir sənət veriblər. Vəkillərə ayrı sənətlər. Elə sənətlər veriblər. Vəkillərdə o sənətlər yoxdur. Dövlət hakimdə o ittiham haqqında əlaqə. Ara məsafə saxlayın, çəkilici çəkin. Toplaşmış bura. Ara məsafə saxlayın, çəkilici çəkin. Yox, orada girəm. Keçin, xahiş edirəm dağılışın. Xahiş edirəm dağılışın. Zəhmət olmasa dağılışın.
Burada en büyük bir de ki esas fesadet oldu ki anten dairelerinin mobil operatörlerden anten dairelerinin informasyonun alınması. Tofiq Yağulu mehkemenin ilk gününden deyir ki anten dairesine sorgu gönderin, onda hakikat üzere çıkacak. Ne dövlet iddiamcısı, ne hakim bu işten maraqlı değil ve gene geldik hemen vesadeti temin edemedi. Demirsiz Tofiq Yağulu cinayetkardı. Gösterin de o cinayetkardı. Gösterin o videoları. Bütün cemiyet de görsün ki belli Tofiq Yağulu bu cinayetkardı. Bu boyda polis idaresinden bir tane şerefli, bir tane layakatlı adam çıkıp gerçeği diyebilmedi. Yani biz polis işlemesen de o pulu kazanma olur. Ama adamın layakatı olarak Tofiq Yağulu'nun yüzüne durmak bu kadar asan mesele değil. Hamı bunun cevabını verecek. Hamı dövlet iddiamcısı da, hakimi de, üze duranları da o gelip yalancı şahidi yiyenler. Müstendik görünür ki burada bütün şahitlere hede korku gelipler, tezi gelipler. Çünkü onlar pazarda belce bir obyektleri, belce bir ziyaretçilerdi ve nesil satırlar. Bunlar gelen onları, bugün ifade vermeye gelen şahit Ali, ilkin ifadeden tamam tezi ifade verdi. Adam dedi ki ben hiç ne görmemişim, ne bin kaçan görmüşüm, ne kasaret alan görmüşüm. Hal şahidi çağırıplar bugün bura. Hal şahidi böyle bildirir ki mene hiç ne demeyipler, sıkım çekipler deyipler. Gördünüz mü de sıkım çekip mene kol çekipler. Halbuki sıkımda cinayet cinayete kol çektiripler. Uşak deyir ki benim hiç neden haberim yoktu. Mene deyipler kol çek, ben de kol çekmişim. Bu kadar zorbalık, bu kadar hayasızlık olmaz. Özünüze gelin, bu kadar olmaz. Bunun hesabını vereceksin. Görürsünüz, hakikati eşitmeyi istemiyorlar. Mehkemede de bir yerdir. Mehkemede de istemiyorlar ki Tofiq Yağulu bunun halinden çıksın. Nöbeti mehkeme ayın 1'i saat 11'e tayin oldu. Ayın 1'i saat 11'e tayin oldu. Ayın kelimede ki ictimai nevliyatı o sosyal mesafen değil. Ayın 1'i saat 11'e tayin oldu. Kimindi? Elinde kaldı. Ayın 1'i saat 11'e tayin oldu.